İşğaldan azad olunmuş ərazilərdə prezidentin xüsusi nümayəndəsi Əmin Hüseynov Yaponiyada Hiroşima şəhərinin məri Kazumi Matsu ilə görüşüb. Görüşdə Ağdamın tarixi və mədəniyyəti, 30 il ərzində torpaqlarımızda törədilən vandalizm aktarı, həmçinin hazırda davam edən yenidən qoruma və bərpa prosesləri haqqında məlumat verilib, gələcəkdə Ağdam və Hiroşima şəhərləri arasında əməkdaşlığın inkişaf etdirilməsi müzakirə olunub. Geydi də ki, Ağdam 2008-ci ildə Lonely Planet nəşri tərəfindən Qafqazın Hiroşiması adlandırılmışdı.